Ve onların esası 1988. yılda golü Boğaz Akçeş grubunun. Hepsi kapitan Vedran Jugović, 9 Kemal Ademi, genç mütexessis Federico Kopitelli de onunla bağlı ayrıca məlumat vereceğim, sizin nəzərinizə çatdıracağım. Martins, Ceyhun Nuriyev. Dikkatsizliği edir, topu itirir Ceyhun. İndir rəqibin əks hücumu başlayır, ötürmə qapı qarşısına və... Bu da apardı qismət. Və indi kobud səhv. Utsik, Utsik! Yine yıxılan futbolçumuz var ve penaltı! Yunanistanlı referi penaltı təyin edir Osijekin qapısına. İzləyirik təkrarı. Bax burada qayda pozuldu ve penaltı təyin edilir. Rafael Utsik hakimlerin işarəsini gözləyir. İşarə verir Utsik ve gol! Hesap 1-1 olur. Utsik'in penaltı golü.